Rəqəmsal İnkişaf İctimai Birliyinin təşəbbüsüylə 44 günün yaddaşı layihəsi çərçivəsində Vətənpərvərlik Akademiyasında hamınızı xoş gördük. Tədbirə başlamamışdan öncə istərdim ki, şəhidlərimizi bir dəqiqə şükürlə anaq. Hər biriniz, hər bir Azərbaycanlı balası mənim balam. Ancaq bugünkü günü sizə, sizi kimi gənclərin 44 gündə döyüşündən danışmaq mənim çox fəxrdir. O qədər vətəni sevərək, o qədər sanki 31-lik bir ildə olan həsrəti məhv eləmək üçün artıq hazır idi gənclərimiz. Şəhidlərimiz var 18 yaşında. Şəhidlərimiz var 19 yaşında. Şəhidimiz var ki, qəhrəmancasına 382 əsgəri mühasirədən tək canımla çıxardı. Tank məhv eləyərək. İki tankı. Və o bilirdi, o bilirdi ki, ölümə gedir və tankla birlikdə tamamilə yox ola bilər. Hətta onun cəsədini belə yığmaq mümkün olmadı. Ancaq hər biri o qədər ürəklə yaralı balalarımız, xana xaxa, çox mərdliklə. Sanki 31 ildə o baxçada olan uşaqlar bu 31 ildə sanki baxçadan belə uşaq baxçasından hazır idilər. Sadəcə onu deyirdilər ki, onlar, bilirsiniz bir dənə nədən qorxurdular uşaqlar? Döyüş dayanmasın. Əllərini Allah'a açırdılar ki, döyüş dayanmasın. İnanın ki, bir-birlərinə deyirdilər ki, mən yıxıldım, sən qaç. Məni götürməyə dəyməz. Oğul kimi döyüşdülər. Nə qadın şəhid vermədilər, nə qadın əsir vermədilər, nə bir dənə qadın döyüşdə yox idi. Çünki onlar sözü verdilər. Axırıncı Azərbaycanlı kişisi yox olarsa, qadınlar önə çıxar. Özləri yaralıları aşağı daşıyırdılar. Hətta belə yaralı şəhid oldu o uşaq, o əsgərimiz. Yaralı onu gətirdi, qışqırdı ki, çox xahiş edirəm, su verin, mən bilirəm ki, o gedir. O şəhidi çatdıramadı suya. Siz inanın ki, o elə bir stres keçdi ki, bəlkə də minamyotun zərbəsi elə bir stres verməz ona, elə bir zədə verməz ona. Yəni, birinki günü Ağdam döyüşü 27-si idi Ağdamda, səhər saat 6-da atəş başlandı. Ancaq bir mahnı var ki, deyib düşmanı yaman saldı çarşbaşa Azərbaycan. Onlar bizi Ağdamdan gözləyirdilər, amma biz Daşkəsəndən başladıq. Ağdamın Güllücə kəndi var, qəsəbənin yanı. Dəhşətdə atılırdı, minamyot top. Adam bəlkə də 31 il mühasirədə yaşayıb, ancaq heç kəs çıxmadı uşaqlar. Təsəvvür edin ki, qadın, uşaq sadəcə güyə qaçırdılar. Ancaq gəlirdilər, 4 yol var, 4 yol deyilən bir yol. Hal-hazırda körpə tikilir, adama xoş gəlir. Düz bir başa Şuşa zəngil al. Həmən o yol ki çəkilir, dəmir yolu. Bax, ora böyük bir top düşdü. Siz inanın ki, mən dedim ki, xahiş edirəm, qışqıra-qışqıra. Belə köç maşınlarında qadınlar, kişilər, uşaqlar hətta belə veşdi üstündəydi əşyalar, ev əşyalarını. Dedim, xahiş edirəm qadınları. İnanın ki, qadınlar belə çıxdı, dedi, sən də qadınsan, sən də onda gəl, bizlə gedək. Sən getmirsənsə, biz də getmirik. Çox qürurla döyüşürdülər, bilirsiniz. Yəni, müəyyən hərbi, müəyyən müharibələrdə müəyyən nədənsə istifadə olunub, nədənsə olmuyub. Ancaq 44 günün döyüşündə sırf balalarımızın qanı, canı vətən sevgisi idi. Başqa bir şey yox idi uşaqlar. İnanın ki, valla elə bir sadəcə Allah onları osunlamışdı. Mən həqiqətən donmuşdum, mən inanmırdım. Yəni, mən Qubatlıda olanda xanlıqda. Polkovniki çağırdım, dedim, xahiş edirəm. Gəncləri kazanmadan çıxart, mən üzr istəyirəm. Dedi, niyə irə baxam? Çünki dedim, mən öz-özümdə düşünürdüm ki, hamınızdan üzr istəyirəm. Deyirdim, əşi, bu gənclər saç belə, bəzək belə, inanın ki, Qarabağ qaldı. Amma yox, elə kişi siz idiniz. Siz gənclər. Dedim, hər birinizdən üzr istəyirəm, qalalarım. Qarabağ Azərbaycandı, nidanı bizə yaşadan oğlanlar. Azərbaycanda ana vətən sözü çoxdan unutulmuşdu. Tarixə yazdınız və mühürlədiniz, gənclər. Və həmişə deyirəm, hər birinizin qarşısında baş əyirəm. Bugünkü xoşbəxtliyi mənə yaşatdınız, mən xoşbəxtdim. Qazı olaraq, baxmayaraq, mənə
insanlar lisede hizmet edirim. Ne için? Ben öz vəzifəmi sevirəm. Xalqımı, millətimi sevirəm, bayrağımı sevirəm. Onun için de qazi olaram. Baxmayaraq, yine hemen işimi devam edirəm. Mən özüm Ağdam gedən döyüşlərdə yaralanmışam. Oktyabrın 30-u. Döyüş elə bir döyüşdü ki, Allah hiç kimə göstərməsin. O, onu aprel döyüşlərində görmüşük, bu döyüşlərdə görmüşük. Biz bilirdik döyüş nə vaxt olacaq. Mənim həmin zaman mən özüm təlim maşınına bölüyündə olmuşam. Mən özüm müəllim olmuşam. Təlim təhsili mərkəzində zabit 220 heyəti öyrədib hərbi hissələrə yola salmışam. Hal-hazırda mənim yanımda əyləşən mənim kursantım olub. Bunları bir həftə mənə vaxt verdilər. Bir həftə vaxt verdilər ki, bunları öyrədib döyüşə yola salmaq üçün. Döyüşə yola salmaq üçün bunları mən gecə gündüz, çünki əziyyəti verirsəm nə üçün? Döyüşdə qalib gəlmək üçün. Gecə gündüz mən bunlara əziyyət verirdim. Özdə, həqiqətən də loru gündə çıxmasam ağacına döyürdüm. Başlarına döyürdüm ki, təpələrindən yerəsən nə eləmək lazımdır. Şükür Allah ki, o da mənim kimi gözümü itirib, mənim yanımda da çin-çini. Mən oktyabrın 30-u, 6-nın yarısı yaralandım. Mənim baxa bilərsiniz mənim vəziyyətimə. 30 saat 6-nın yarısı düşmən tərəfindən, artilleri tərəfindən minomyot qəlpəsi bizi belə deyə yaxaladı. Mənim əziz qardaşım, mənim iş yoldaşım Mükəllif Nahid Kürdəmir rayonundandır. Keç övladı var. O rəhmətə gedir. Biz yaralanmamışdan qabaq, mən özüm maşın komandiriyəm. Hərbiçilər bilər, maşın komandiriyəm. Sadəcə olaraq biz maşının altında, belə deyim, göstərdim. Bu maşındır, biz bunun altında izlənmişdik, üz aşağı. Biz başladık Mikali Nahidlə haqqımızı bir-birimizə halal eləməyə. Mən o qardaşa dedim ki, belə sözlər deyim. Hər kəsənin alınan bir yazı yazılıb, onu heç kimi hesab etmem. Bir dəqiqədən sonra, bir saniyədən sonra kimisinin başına nəşə edəm. Qardaşımla halallaşdıq. O dedi ki, haqqı halal elə. Mən dedim, haqqı halal elə. Gördüm düşmənlər, rabitədə parollar var. Parolla tutuldu ki, ermənilər Ağdam tərəfdən hücum edirlər. Orta, biz orta qərbətdə, baş qərbət ermənilərdir. Onlar hücum eləmək istəyirlər. Mən komandira dedim, komandir məndən yaşlı balaca ola bilər. Rütbəsi varsa mən ona tabiyam. O yaş fərqi yoxdur, orada rütbə fərqi var. Mən komandirə dedim ki, mən komutanım, dedim ki, xəritəni qoydu, dedim bu xəritələr köhnə stilindədir, yəni ən çox GPS-lədir, hər yan baxılır. Dedim, bunlar sağdan soldan bizə hücum edəcəklər. Təsəvvür ediniz, axşam çağıdır, sakitçilikdir, tankın, BMP-nin səsi nə deməkdir, kəndi bürüyüm. Səfərbərdən gələn uşaqlar, sağ olsun, yaxşı uşaqlarımız var. Döyüş verməyiblər də, yəni çağırıblar, gediblər. Yəni bu elə bir şeydir ki, döyüşdə təlim keçməlisən ki, hücum necə olmalıdır, sağdan soldan necə irəliləmək lazımdır. Səsimə bunlarda stres yarandı, qorxu yarandı. Mən komandirimə dedim ki, komandir, gəl bir şey eləyək. Bir cərgə nə deməkdir? Tank, BMP, bütün texnikalar düzülüb. Mən o gecə görmək fosforla baxdım, gördüm ki, qabarit deyirlər. Rus dilində qabariyyətdə Azərbaycan əndaza deyirlər. Onların fosforları mən görürüm. Komandirə dedim, ay komandir, bunlar bizi tarı qıran kimi bürtə qıracaqlar. Gəl bunların qarşısını biz alaq. Qulyev Rəşaddır, hal-hazırda Ensali Ərbistədə qərəgər əzi işləyir, mərk qardaşımızdır. Dedim, deyir, niyə? Mənə qoza-qoza deyirdilər, orada ən yaşlı mən idim. Orada qoza-qoza deyir. Dedi, ay qoza, niyə? Dedim, komandir, arxa tərəfə məruz eləyək, artilleri ilə, qıratlarla, sonra kasetlərlə atəş açsın. Təsəvvür ölün, yəni öz ölmüşüm deyirəm, biz məruzə eləyəndən sonra dedilər ki, gözün 2 dəqiqə orada. Artilleri də yağır bizə. Artıq biz baxır ora, bir cərgə nə deməkdir? 6 maşının qabağında 100 dənə maşın nə deməkdir? Biz onları ki, tembol edir ki, onlar üçün biz uza bilərik. Onlar Ağdamdan hazırlaşmışdılar. Ancaq biz əks tərəfdən hücum edirik. Onların bütün texnikaları Ağdamda idi. Hər bir şeyi.
Sadəcə olaraq biz komandirə mərzə eləyəndən sonra dedilər 2 dəqiqə səbr edin. Oldu. Biz də gözlədik, dedilər al gəldi. Yəni parollar var, al gəldi. Bir də gördük, bak, beləncə düzülüb də var, beləncə düzülüb. Gördük ki, bir artilleri atdı, dedilər baxın bizə mərzə eləyir. Harsa 10-15 dənə texnika qalxdı göyə. Necə orada biz düzgün məlumat vermişdiksə, olan texnikaları demək olar ki, yardan çox məhv oldu, şəxsiyyəti, hər bir şeyi. Allaha and olsun, istəyirik ki, ayaqların qaçaq, gör nə qədər insan beyin qızıbsa, ancaq irəli gelmək lazımdır, artıq gelmək çətin məsələ. Biz ora həmən olan texnikaların həddindən artıq məhv elədik. Olan həddindən artıq məhv elədik. Sonra dedilər ki, parol dedilər ki, ehtiyatlı olun. Yəni, onlar əks tərəfdən hücum eləmək istəyirlər. Dəmiryol körpüsü var, Ağdamın köhnə gedən yolları var. Dəmiryol tərəfdən bizə hücum eləmək istəyirlər. Onu da qarşısına alındı. Yəni, onu demək istəyirəm, əzizlərim. Yəni, biz yaşamışıq. İstəmirik ki, bundan belə gənc nəsillər yaşasın. Döyüş zamanı. Orada elə bir insanlar, mülki əhali çox bizə dəstək oldu. Çox. Yəni, yağış altında, məsələn, analar vardı, nənələr vardı, pensiya kartı ilə, zorab alıb göndərirdilər. Biz şəxsən, Allahım olsun, yəni özündən deyirəm, ağlayırdı. Nəyə görə ağlayırdı ki, ana öz pensiyasından zorab alıb, papaq alıb, Allah verəndən də kimin imkanına çatıb, biz Azərbaycan xalqı bir oldu. Biz fəxr verdik ki, belə prezidentimiz var ki, bizim arxamızda durdu, bizə dəstək verdi ki, biz bu qələbəyə nail olduq. Şəhidlərimizə Allah rəhmət eləsin, razılığımızə kömək olsun. Onların, belə deyək də, o yaralıların, o şəhidlərin içində bizim komandirlərimiz, ən balaca əsgərlərimiz də var. Hamısı öz timsalında bizə kömək edirdi bu qələbənin qazanılmasında. Orada bizim könüllərimiz də var idi. Hətta onlar bankomata gedib, qəbul eləməyiblər, axsaqqallarımız deyək, 40, 45, 50, hətta 60 yaşında belə mən gördüyüm gözü görməyən, ayaqdakı ayağı tutmayan insanlar var idi ki, onlar gəlmiş ki, bizə silah verin. Silah verilmədiyi təqdirdə özlərinə bıçaq da gətirmişdilər hətta, onlar döyüşdə iştirak eləmək üçün. Həmin vaxtı onların yaralanan da oldu, şəhid olan da oldu, amma öz köməklərini əsirgəmədilər, onlar çəkilmədilər deyək heç vaxtı. Biz mənim kimi neçə dənə belə qardaşlarımız var ki, onlar hal-hazırda xidmətdədirlər, yaralı olurlar. Müəyyən bir hissələri metal parçalarla birləşdirilər. Onlar xidmətlərini təşkil edirlər. Ön xəttə qulluq edirlər. Fərruğun alınmasında da, Qarabağ döyüşlərində də, hətta aprel döyüşlərində belə iştirak ediblər həmin yoldaşlarımız. Biz elə yoldaşlarla fəxr edirik. Döyüş zamanı bizdə təkcə kişilər yox, deyirlər ki, hamısı ön xəttdə kişilər olub, düzdür, ön xəttdə kişilər, amma arxadan bizə dəstəyə əsas verən millət olub, cəmaat olubdur. Hətta az yaşlı uşaqlar belə o gələn yardımlara köməkli edirlər, əllərində bayraq istiqamət verirdilər. Onu bizə elə bir yardım gətirən insanlar deyirdi ki, sizdə balaca uşaqlar belə istiqamət verirdilər, Ağdamda olan cəmaat. İndiyə kimi Ağdamın işğalında 6000 düzdür, şəhidimiz olubdur, amma indən belə də demək olar ki, çox olubdur. Ağdam, Suqovşan, axırıncı Ağdədədə yaralandım. Mən ən birinci kurs vaxtı nazim, axsaqqalımız, vizirimiz bizi orada taxta ilə. İnanınlar, gecə dönür, təlimlər taxta ilə. O deməklə, dördüşü taxta vurur, ay mən əvrim ağrıyram ora-bura. Bizi öyrətmək məqsədi. Mən birinci növbədə Allah şəhidlərimizə rəhmət eləsin. Çox şəhidimiz oldu. Mən həm də bölümdə olmuşam. Həm də yəni çox kimiz oldu. Cənab prezidentində çıxışında dedi, ən çox əziyyət çəkənlər həm də bölümdə olur. Xüsus təyinatlardır, həm də bölümlərdir. Yəni, bizə şəhidlik nəsib olmasa da o uca bir məqamlı şəhidlik.
hərən bir qismətli talihi var. İndi anahtarlar o şəhidi nəsib etmədi. Bizə də indi belə qazi olmağa nəsib etdi. Gələn əyaqlarınız var mısınız? O iki qazımız oturub orada, yəqin ki onlar da qazi deyə hər. Hə, onlar da istəyərdim özən təqdim edib onlar haqqında. Ağdam, Rayan Rızalı kəndindən anlamışam. Və döyüşlər başlayanda əskərlikdə hərbi xidmətdə idi. Füzuli Cəbrayıl, Xocavənd, Məşuşa medalları ilə tərtib olunmuşam. Biz ilk hücuma başlayanda Füzulidən başladıq. Ermənin düşmənimizin qırmızı manqası vardı, oranı məhv elədik. Və oradan bizə çıxış verdilər. Biz oradan hazırlaşıb çıxanda mənim 3 əsgər yoldaşım şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əliyev Tamirlan, İsmailov Elvin, Nurzadə Nurlan. Bunlar şəhid oldu. Sonra yerimizi dəyişib çıxanda irəli gedəndir. Oktyabrın 6-sında yenidən irəli gedəndə bizim maşınımızı vurdular və mən də o maşının içində idim. Orada bir əsgər yoldaşımı və bir də sözcü. Əsgər yoldaşım Abdullah İmmərahim, sürücü Tağıyev Suhan. Onlar sürücü başından qəlbə almışdı, əsgər yoldaşım isə şəhid olmuşdu. Yox, ana deyə müraciətləmək istəyirəm sizə. Yəni, siz də mənim anamsınız. Duyğulandırmaq istəmirəm sizi. Sizin, yəni, kimin ölümü daha sizi sarsıqdı, yəni, müharibə əsnasında? Xəbər gəldi ki, Urxanı itirdik. Xəbər gəldi ki, Elmətini itirdik. Yəni, mən ən çox döyüşdə də 191-də daha çox olmuş. Mənim üçün hamınız birsiniz. Hamınız birsiniz. Hər bir şəhidi birlikdə anım eləyib ağlayıram.